Qonağımız isə Gənclər və İdman Nazirliyinin kütləvi və adaptiv idman sektorunun müdiri Elçin Qasımovdur. Elçin bəy, sabahınız xeyir. Sabahınız xeyir. Hoş gəlmisiniz. Təşəkkür edirəm. Üçün. Çox gözəl, çox əla. İdman əhval ruhiyyəsi ilə gəlmişsiniz. Siz sanki idman eləyib gəlmişsiniz bizim efirimizə. Ola bilər. Ola bilər. Biz bunu sanki hiss elədik. Elçin bəy, biz səhər bizdən əməkdaşlarımızla canlı bağlantılar eləyirik hər saatda. Onlar şəhərin müxtəlif nöqtələrindən bağlanırlar bizə və canlı bağlantı zamanı biz görürük ki, yaşlı insanlar idman eləyir. Hər dəfədə hansısa bir insan keçir orada. Hətta bəzən bizə onlarla müsahibə də eləyib qoşulurlar və biz onları görəndə başa düşürük ki, onlar o qədər gözəl motivasiyadırlar ki, vətəndaşlarımız bizim üçün. Biz özümüz utanırıq ki, necə onlar idman eləyir, biz eləmirik. Sualım ondan ibarətdir ki, əslində biz öz gənclərimizə sağlam belə deyək də, bədəndə sağlam ruhu necə təlqin eləməliyik, necə çatdırmalıyıq? Siz ümumiyyətlə belə aktivitələrin olması üçün gənclərimizi buna təşviq etmək üçün nələr eləyirsiniz? Gözəl sualdır. Hal-hazırda belə yerinə də düşdü. Məsəl üçün, Gənclər və İdman Nazirliyi kütləvi tədbirləri çox üstün. Əsas üçün, bu istiqamətli kütləvi tədbirlər üstünlüyü verilir. Nə üçün? Məhz gənclər, nəinki gənclər, ümumiyyətlə, əhalini idmana cəlb etmək üçün ən optimal variant kütləvi tədbirlərin aktiv olma, daha çox olmasıdır. Elə qeyd elədi, bayaq da qeyd elədiyiniz kimi, sabah ümumi dünya beynəlxalq idman günü kimi qeyd olunur. İnkişaf və sülh naminə beynəlxalq idman günü kimi qeyd olunur və Gənclər və İdman Nazirliyi sabahdan başlayaraq aprelin 6-sından 10-una kimi, deməli, sağlam həyat günləri layihəsinə start verir. Biz bunu keçən eləmişdik. Keçən elədik, bunu bulvarda elədik, böyük Bakı Dəniz Kənarı bulvarında və çox böyük uğur oldu. Həqiqətən 5 gün ərzində 3000-dən çox insan qatılmışdı. Wow, bəli, bu həqiqətən 3000-dən çox insan qatılmışdı. Aydın. Bu il isə biz düşündük ki, bunu iki istiqamətdə eləyək. Həm Böyük Şor bulvarında eləyək, həm də ki, Qış parkında eləyək. Dəniz kənarı Milli Parkda, amma yox. Dəniz kənarı Milli Park müəyyən, müəyyən səbəblərə görə, yəni orada indi hal-hazırda məhdudiyyətlər var. Bəli, bəli, formula ilə bağlı. Formula ilə əlaqədar, bəli. Onun üçün biz düşündük ki, daha aktiv hara ola bilər. Böyük Şor bulvarını düşündük. Çünki orada çox bu günləri orada daha geniş imkanlar var. Məsəl üçün qaçış zolağı var. Bu yaxınlarda Cənab Nazir də, sonra Ekologiya Təbii Sərvətlər Nazirliyi də bir yer, o qaçış zolağının bəli, açılışı oldu. Sonra sınaqdan keçirdik. Bəli, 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 orada. Yəni orada gözəl daha çox imkanlar var, idman qurğuları var. Bəli. Sabahdan qeyd etdiyiniz ünvanlara hamı gələ bilər. Təbii ki, təbii ki. 6 yaş kod var. Yox, sərbəstdir. İdman etməyə gələn insan onsuz da kostyumda gəlməyəcək. Bəli, bəli. Öyle deyirlər. Yəni problem deyil. Kostyum şalvar sizin kostyumda da gəlsələr heç bir problem yox. Orada paltar dəyişmə otağı var. Gəlsinlər paltarlarını. Yaş məhdudiyyəti də yoxdur. Yaş məhdudiyyəti 6 yaşdan 60 plus üzəri hər bir kəs gəlib iştirak edə bilər. Hər kəsin də öz yaşına görə normativləri var. Və hər kəs yaxınlaşır, məsəl üçün, qeydiyyat masasına, öz yaşına görə normativ kağızını götürür və yaxınlaşır bir-bir hakimlərə və öz normativlərini yerinə yetirməyə. Qalibləri nəsə gözləyir? Qalibləri, belə deyim də, sertifikat gözləyir. Hər, məsəl üçün, bir insan, bir şəxs orada, məsəl üçün, onun yaşına görə 8 dənə disiplin ola bilər, 6 dənə disiplin ola bilər, 5 dənə disiplin. Hər disiplinə görə, hamısından da keçə bilər, istəyərsə birindən keçər və hər keçdiyi o normativə görə sertifikatını, məsəl üçün, kənarına stiker yapışdırılır. Qızıl, gümüş və bürünc stiker. Və sonda ümumi, əgər hamısından keçirsə, ümumi hesablanacaq ki, ən çox qazandığı stikerə görə ona biz tərəfdən xüsusi znaçok veriləcək. Döş nişanı. Bəli, hansı ki, üstündə sağlam həyat yazılıb və nəticələrinə görə 1, 2 və yaxud 3-cü yer kimi qeyd olunur. Ötən il siz qeyd etdiniz bu festivalı. Hazırda biz görüntüləri də görürük. Bəli. Mən o festivalın ilk günündə elə hadisə yerində idim, necə deyərlər. Çox maraqlıdır. Ondan əvvəlki illərdə də bilirəm ki, keçirilmişdi müxtəlif illərdə. Bu dəfəki festival bax, bunun bir davamı olacaq, yoxsa hər hansısa bir yeniliklər də baş tutacaq? Bunun davamı olacaq. Deməli, biz keçən il bunu pilot layihə kimi elədik. Aha. Və bu il artıq biz bunu əsasnaməsini tərtib etdik bunun və bütün respublika üzrə dövlət qurumlarının hamısına göndərdik bunu. Məktubla bu əsasnaməni göndərdik. İldə iki dəfə, aprel və oktyabr ayında Gənclər və İdman Nazirliyi bunu keçirdəcək. Və hamıya tövsiyə xarakterli məktub, hamıya dəvət elədiyi, hamını təklif elədiyi ki, gəlib bizim bu keçirdiyimiz tədbirdə iştirak eləsində könüllü prinsipidir. Aha. Amma eyni anda da biz bu məktubu yönləndirərək dövlət qurumlarına məqsədimiz o idi ki, onlar da
öz əməkdaşları, öz tabe qurumları, öz evladları, əməkdaş hamısı bir yerə yığılsınlar, məsələn, qoşulsunlar, özləri də bu tədbiri keçirsinlər və sadəcə o keçirdəndən sonra nazirliyə məsəl üçün məlumat versinlər ki, biz bu tədbiri keçirdik və biz də bunu işıqlandıraq ki, məsəl üçün hər hansı bir gözəl təşəbbüsdür və belə təşəbbüslərin olması birbaşa cəmiyyətin daha sağlam mental düşüncədə olmasına xidmət edir. Ümumiyyətlə Elçin bəy, maraqlıdır ki, belə layihələri Gənclər və İdman Nazirliyi bu təşəbbüsləri necə seçir, necə qərar verir? Siz belə deyək, müsabiqə mi edirsiniz, hər kəs öz ideyasını mı göndərir, yoxsa bu proses necə baş verirsiniz? Deyəsən təklifim var. Bilmək olmaz. Təklifli adam oxşuyursun. Bilsiniz, belə deyim də sizə, böyük bir komanda var. Aha. Əyləşirik təbii ki, rəhbərliyi ilə bərabər. Hamısı bir ideya irəli sürülür. Müəyyən bir ideyalar üzərindən keçilir. Layihə hazırlanır, baxılır və layihənin, məsəl üçün, hər hansı bir, deyim ki, müəyyən bir hissəsi qəbul olunur, müəyyən əlavələr olunur. Və ondan sonra bir ortalığa bir material çıxardırıq. Ümumiyyətlə, belə dedim ki, istənilən təkliflərə açığıq hər zaman. Əgər kimisə gözəl təklifi varsa, biz hər zaman hazırıq təklifləri qəbul eləməyi, təbii ki, buyurun. Gözəl. Nəzərimizi tutarıq. Elçin bəy, baxmayaraq ki, mənim həmkarım söhbətə başlayanda qeyd etdi ki, biz canlı bağlantılarımızda, xüsusən də yaşlı nəslinin nümayəndələrini parkda, açıq havada idman eləyən görürük. Amma yenə də bu bir həqiqətdir ki, məsələn, Avropa ilə bir çox xarici ölkələrlə müqayisədə bizim yaşlı insanların o idmana olan münasibəti daha zəifdir. Məsələn, yaşa dolduqdan sonra bilmirəm bu mental düşüncəmi, nəmi insanlar deyir, ayıbdır, mən indi çıxıb küçədə qaçacağam, qaçan yaşımdır mənim, artıq ağır oturub atmandır məsələsi. Bax, necə eləyək ki, bizim o nənələr, babalar da velosiped sürsün, yerisin, qaçsın, üzgüçlüklə, idmanın digər növləri ilə məşğul olsun. Məhz bu yaş qrupu ilə bağlı sizin hansısa bir planlarınız, ideyalarınız var mı? Bir sözlə, nənə-babalarımız arasında baykerlərin sayı çoxalsın. Baxın, deməli, biz həqiqətən bu istiqamətdə çox çalışırıq. Bu yaxınlarda... Nə inirsiniz? Bu yaxınlarda martın 14-də Sağlam Məhlə layihəsi Əhmədlidə bir yaşayış binasının mərkəzi bir həyətində biz yeni idman meydançası istifadəyə verildi. Aha. Orada deməli futbol meydançası, basketbol meydançası və eyni anda o idman qurğuları, trenajorlar var idi ki, hansı ki bugün hər bir məhəllənin qarşısında onu görə bilərik. Amma mən istəyirəm ki, bu idman qurğuları ki, yaşayış binalarının həyətiyan sahəsində quraşdırılandan sonra, məsəl üçün, siz dediyiniz kimi yaşlı insanları orada görəndə sevinirəm mən həqiqətən. Velosiped sürməyi çox istəyərdim. Yəni mən bir vaxtlar velosiped idmanı növü mənim kuratsam deyil. Biz çox çalışırdıq ki, velosiped. Mən o sözü deyəndə gözünüzdəki işin əksini bilirik. O da olmalı, onu çox çalışırdıq həqiqətən. Amma ki indi velosipedi deyə bilmərəm, amma ümumiyyətlə yaşlı nəslin bu günləri hər hansı bir idman parklarına yaxınlaşıb orada idman eləməkləri sevindir. Çox uzağa getməyəcəm, bizim nazirliyin önündə. Yəni, bilirsiniz, biz oradan dəfələrlə ictimai TV gəlib, canlı efirə də çıxmışıq. Bəli, oradan, bəli, mən özüm məsəl üçün oradan canlı efirə çıxmışam. Sizin əməkdaşınızdan gəliblər, sonra müsahibə də almışıq. Keçən il mənim həmkarım Azər nəni idi, səhv eləmirəmsə. Bulvarda. Mənəmin festivalda. Bəli, mən xatırlayıram. Biz çünki aparırdıq ağayla. Azər isə bir saatdir burada işarə atıram sənə, sözümü tutmursan. Xatırlayıram, hətta sən orada idman eləyən yerdə operator yaxınlaşsa, sənin eynəklərin də var. Dedir, ah, məni paparazzi çəkir, yox. Hə, sabah xeyr Azərbaycandır. Bu isə olar. Təşəkkür edirik sizə üçün və uğurlar arzuluyuruq. Və arzu edirik həm bu illər ərzində, həm də növbəti illərdə belə maraqlı, faydalı layihələriniz çox olsun ki, biz də sizi tez-tez efirimizə dəvət edək. Təşəkkür edirəm. Bizim kütləvi işlərimiz bu il üçün daha çoxdur. Bizim hələ qarşıda... Başqa layihələriniz də var. Təbii ki, qarşıda layihələrimiz çoxdur. Bizim qadın-sağlam cəmiyyət layihəmiz var. Nə zamandan başlayır? Yəni, bu may ayına düşünürük. Yəni, bu proyekti yavaş-yavaş indi biz irəli sürəcək. Hər ay üçün bizdə bir-iki layihələrimiz var və üzərindən hissə-hissə keçəcəyik. Çox gözəl. Və təbii ki, hamımızda xəbərimiz olacaq, görəcəyik. Çox gözəl. Uğurlar arzuluyorum sizə. Mən təşəkkür edirəm sizə. Çox sağ olun dəvət üçün və hər zamanki kimi bizim işlərimizi işıqlandırdığımız üçün sizə mediyaya xüsusi təşəkkürümüz. Çox sağ olun. İdman gününüz mübarək olsun. Bütün sizinlə bərabər çalışanlara bizim təbriklərimizi, salamlarımızı aparın. Təşəkkür edirəm. Çox sağ olun. Uğurlarımız. Sağ olun. Çox sağ olun.